Lifan zavodu, Naxçıvan zavodudur. Başka maşın koymurdular ki, biz gedək özümüz istədiyimiz maşını alaq. Ancaq deyirdilər ki, lifan olmalıdır bu qiymətdən. Deyirdik götməyəcək, onda da maşınları apaq qoydular içəri. Bizim işimizi dayandırdılar ki, işləyə bilməzsiniz. Lisensiyamızı əlimizdən alırdılar. Problem odur ki, qiyməti ilə bağlıdır, qardaş. 35 minə bu maşın dəyməzdir. Sizin özünüz də görürsünüz ki, 2017 maşınıdır, texpasportda dəyişilib. 2022 yazılıb. Bu da Naxçıvanda istədiyin maşından xaltır eləyə bilməzsən da. Bir dənə lifanlardan eləyə bilərsən. Bilirdi ya dayımız, məcbur şəkildə neyini yay. Acım, suzum qalmaqdan yanı yaxşı idi da, götmüşdük. Məcbur elədilər, getdik.